Prezident İlham Əliyev aprelin 19-da Rusiya Federasiyasının Silahlı Qüvvələrin Başqərargah rəisi, Müdafiə Nazirinin birinci müavini Valeri Girasimovu qəbul edib. Valeri Girasimov İlham Əliyevi prezident seçkilərində inamlı qələbəsi münasibəti ilə təbrik etdi və bu seçkiləri xalqın dövlətimizin başçısına olan böyük etimadının göstəricisi kimi qiymətləndirdi. Azərbaycan Respublikasının prezidenti təbrikləri görə minnətdarlığını bildirdi. Söhbət zamanı hərbi və hərbi-texniki sahələrdə Azərbaycan-Rusiya uğurlu əlaqələri müzakirə edildi. Gələcək qarşılıqlı faydalı əməkdaşlıq haqqında fikir mübadiləsi aparıldı. Valeri Girasimov Yenə NATO-nun Avropada müttəfiq gövələrinin ali baş komandanı ilə görüşünə ölkəmizin ev sahibliyi ilə əlaqədar dövlətimizin başçısına minnətdarlıq etdi. Azərbaycan prezidenti bu görüşün Bakıda keçirilməsini ölkəmizə olan inamının göstəricisi kimi dəyərləndirdi və görüşün beynəlxalq təhlükəsizliyin möhkəmləndirilməsi işinə xidmət edəcəyinə ümidvar olduğunu bildirdi.